Salamlayıram hamını. Bugün zarafat günüdür deyib. Bəzi saytlara pul verib sifarişlə bayram qaz dəmindən boğulub öldü yazan məşhur bir iki adam var ki, mən onlara tapşırıram buradan. Mən həmənki saytın adminlərini tapmışam və tapşırıblar ki, sizin əlinizlə olunub deyə. 5-3 manat verib məni yazdırtmışsınız. Mən gözləyirəm ki, Allah xalqımı bu bəladan qorusun, ölkəmizi bu bəladan qorusun. Bütün lazım işlər görülür, bir odur ki, evdən çıxmayaq, özümüzü qoruyaq. Qutalan günü 10 dənə qurban kəsəsiyəm. Bir ikisi ailəm adına, 8-i yaxınlarım, xalqım adıma. Ondan sonra pislik eləyən insanlar, bunu yaddan çıxartmıram, görüşəcəyəm sizlə. Sizlə lazımı yerlərdə görüşəcəyəm ki, sizin arxanızda kim durur? Kimə cəsarət eləmişsiniz ki, hələ mənə cəsarət eləyim, adımı yazdırtmışsınız? Lazımı yerlərə yazdırdım, vəkilim işinə maraqlanır. Yollar açılan kimi, birinci sizin işinizlə.